Azərsu Açıq Səhmdar Cəmiyyəti Abşeron Yarımadasının şərq hissəsinin içməli su təchizatında dayanıqlığın təmin olunması məqsədi ilə yeni layihənin icrasına başlayıb. Layihə Ceyranbatan təmizləyici qurğularından qala istiqamətinə yeni magistral su kəmərinin və kəmərin marşrutu üzərində yeni anbarların inşasını nəzərdə tutur. 2022-ci ilin dövlət investisiya proqramına uyğun olaraq Balıxana qəsəbəsi yaxınlığında 10.000 kubmetr tutumu olan su anbarı inşa edilir. Abşeron Yarımadasının şərq hissəsinin içməli su təchizatının yaxşılaşdırılması məqsədi ilə yeni layihənin icrasına başlanılıb. Hazırda Yarımadanın şərq hissəsi içməli su ilə 2 magistral xətt, Sovet dövründə tikilmiş Ceyranbatan Maştağa və 2014-cü ildə istismara verilmiş Ceyranbatan Zira magistral su kəməri ilə təmin olunur. Son illər Yarımadanın şərq hissəsində kənd və qəsəbələrin genişlənməsi, yeni yaşayış massivlərinin salınması və əhalinin artımı içməli suya tələbatı artırıb. Hazırda yaşayış məntəqələrində şəbəkələrin genişləndirilməsi və su təchizatında dayanıqlığın təmin olunması daşıyıcı kəmərlərin imkanlarından birbaşa aslıdır. Lakin mövcud infrastrukturun imkanları tələbatı qarşılamadığından, eləcə də perspektivdə artacaq tələbat nəzərə alınaraq, Ceyranbatan Zira xəttinə paralel daha bir magistral kəmərin inşası layihələndirilib. Layihəyə əsasən 118 Abşeron su anbarından başlayaraq, Qala qəsəbəsinə dək yeni kəmər inşa olunacaq. 54 kilometr uzunluğunda layihələndirilən kəmərin ilkin mərhələdə Balaxana qəsəbəsinə dək olan 21 kilometrlik hissəsi, daha sonra Ramana və Qala qəsəbələrinə dək olan hissə tikiləcək. Layihəyə əsasən magistral kəmər üzərində yeni su anbarları inşa ediləcək. Hazırda 82 Balaxana anbar kompleksinin ərazisində tutumu 10.000 kubmetr olan ilk anbarın tikintisi intensiv qaydada davam etdirilir. Anbarın bünövrə işləri davam etdirilir. Layihə çərçivəsində anbar ərazisində idarə etmə otağı da inşa ediləcək. Anbarın tikintisi ilin sonuna qədər başa çatdırılacağı nəzərdə tutulur. Gələcəkdə bu ərazidə daha iki anbarın tikintisi layihələndirilir. Yəni, tikilən su anbarları əhalinin dayanıqlı su ilə təchizatına imkan yaradacaq. Yeni magistral kəmərin və anbarların tikintisi Abşeron Yarımadasının şərq hissəsinin içməli su təchizatının yaxşılaşdırılmasına ciddi təsir edəcək. Bu infrastrukturlar hesabına indiyədək su almayan yaşayış massivlərinin içməli su ilə təmin edilməsi üçün əlverişli imkan yaranacaq. Eyni zamanda şəbəkə mövcud olan ərazilərin su təchizatında dayanıqlıq təmin ediləcək.